Bizim dostlara ehtiyacımız var. Gözlə. Bəli. Kim olur? Dost dostu ürəkdən sevirsə əgər. Aha. Olan nöqsanını üzünə deyər. Bəli. Yalancı dostların peşəsi budur, dostundan sizə alar, yüzünə deyər. Riyakar adamda etibar olmaz. Dostu dar günündə heç yada salmaz. Nə qızarmaz, nə utanmaz, nə solmaz, şər qoydan uydurar, gözünə deyər. Yaşa şahar. Azadlı marif, dostluğu tanı. Zaman dəyişib ki, insanlıq anı. Əgər belə yaxşı dostluğunda axsan qanı ilahi işini düzünə deyər. Yaşasın. Bəli. Sizin kimi dostum. Sən qardaş oğlum. Mən də sizin kimi vətən canlıyam. Yaşa. İstərəm hər kəs duyam, anlayam. Anla. Düşmənin əlindən qəlbi qanlıyam. Hərdən küləşliyəm, hərdən bürküyəm. Azərbaycanıma cəsur bürküyəm. Yaşa. Qarabağ yaralı yerimdə mənim. Göyçəyə yağlar kəsilib qənim. Mən ki bir qartalam, yirvədən eləyim. Hazıram düşmənə qarşı küçürəyəm. Azərbaycanımın cəhdi Türkiyə. Yaşa. Sevirəm bu xalqı, bax bu milləti. Onların sirrini yaymaram qəti. Əldə silah qorumağa dövləti. Torpaqla yoğurulam, odda bərkiyəm. Azərbaycanımın cəhdi Türkiyə. Qadan alım, yaşa. Qədimdə Koroğlu, indi mübariz. Qoydular xalq üçün numinəvi iş. Nizami, Füzuli, Ələsgər, Hafiz. Sanma dahiləri danam tərciyəm, Azərbaycanımın cəsur Türkiyəm. Yaşa. Mən zorlu marifəm, göyçə mahalım. Yaşa səni, sənə qurban. Onlarsız qalmaqdan dəyişib halım. Yaşa. Düşmənə düşmənəm, qəddar, həmzalım. Çərtiş qoza qarşı, Polat Kərkiyəm. Azərbaycanımın cəsur Türkiyəm. Yaşa sən. Yaşa. O Polat Kərkiyə. Polat Kərkiy məndən sonra cənab prezident dəyişdi, dəmir yumruq elədi. Sağ ol. Zordlu Marif Bəxtiyarov. Allah sadə eləməsin şair. Dostu qəbul elə, düşməni qov. Bəli. Söz verir Qoçəli qardaşa. Demək, bizim Afqan hesabı. Sən şeir deyəndə mən sazla qıdıqladım. Heç sözlə qıdıqladım. Hər cür. Nəysə. Biz
Maarifdir, Müşfiqdir, Tahirdir. Eyni ildə xidmət eləmiş Afqan sözlərində zastavaları yaxın olublar. Siz artilleriyada olubsunuz. Maarif bir il tez olub. Bax bu Şamil əmoğlu ilə bir yerdə olmuşuq. Maarif doğru. Mən Maarif 9-cu. Bilmirəm də siz bizdən də qabaq olmusunuz. Biz birik. O nöqtəyə nəzərdən mən bax burada yoxdan yoldaşlara mən deyirəm bax Müşfiq mənim şotuma kollektivin. Bəli. Bəli. Üzündəkilərlə tanış olub. Bəli, Qoçəli tanış olub. Sahib qardaşınız da ona kim kollektivlərlə tanış olub. Qoçəli məni qoşub. Yəni ki, bir-birimizdən, yəni əlaqə saxlayaqla çerez-çerez öz silahdaşlarımızı tapırıq. Yaxınlıq mehmançılıq. Keçən günləri yad edirik, ondan sonrasına, nə bilim, bax, beləsə ürəyimiz asılır. Qardaş, sən çox uzaq yol gəlmisən. Çox uzaq yol gəlmisən. Avropadan o belə də Avropa ölkələrinin itməyimiz tutar. Super belə də ki, itməyimiz yoxdur. Bax. Bax görə nə var çavuqla? Çavuq qoy, çavuq. Almaniyadan gəlmisən. Bəli, bəli. Böyük ürəyin var. Döşəti, gündüz sağ. Allah sənin ürəyinə görə versin. Sağ ol qardaşım. Bir yad elib gəlirsən. Burada oturan hər birimiz sənə böyük hörmətimiz var. Hər birimizin ürəyində sənin yerin var. Sağ ol qardaşım. Onu da deyim ki, onu da deyim ki. Bax bu Azərbaycan ərazisində Lənkəran tərəfə getdik. Ərkim çatdan dost tanış var. Naxçıvana getdik Ərkim çatdan dost tanış var. Üzü belə daş kəsənə qalxdıq Ərkim çatdan dost tanış var. Qədəbəy onu kimi, Toz, Qazaq onu kimi. Çünki Almaniyada da var. Çünki bizim Ərkimi satır dost tanışlar onu. Almaniyadan ölçülü da əşkılı çağır. Ha, bu da çağır. Göçmək çağır. Hep bir zaman göçəyə də gedir. Qardaş, Allahdan arzum edir ki, sən belə nətək can sağlığa. Sağ ol qadam, sağ ol. Görmək yox. O gözəl nəmişkə kəvalı. Can sağlığa. Mənim arzularım böyük. Mən arzu edirəm. Kirlərəm. İnşallah. Allah hükmət elə. Sağ olun, deyilən sağ olun. Sağ ol qardaşım. Sağ ol, Qoç Əli müəllim. Sağ ol. Sağ ol, sağ ol. Allah sağ ol. Ailəsin sağ olsun, nəvələrin sağ olsun. Emin də dünən yox sıra gün sənin xəbərin oldu da. Dedi mi sağ ol? Bir yerdə olmuşsun. Dedi mi? Mənim çağırıflar mikrofonu əlimdə bir də vaxtım yemir. Ay qadan oğlum, ay sən nə var? Deyir mənim iş yoldaşımdır. Dedim indi gör kələ Şamil nə var? Basa evini sən bir gelin. Elçin. Ay Müşfiq. Elçinin oğlu Emin. Daxili qoşunlarda Azərbaycanın ən qaynar xəttində. Yaxşı idmançıdır. Gözəl bir oğlandır. Allah sağ olsun. Bu şey idmançıdır. 18 ildir spesnazda qoruyur. Elçin. Allah təyirəsin. Allah təyirəsin. Allah təyirəsin. Elçin. Qara kəmərdir. Qara kəmərdir. Görürəm, hamınız mısınız? Da siz hamınız mısınız? Elçin ürək olmanı ürəkdir. Ama ürəyin içində orada o klapandır. Biraz gecə açar bilər. Hə, gör nə deyirəm. Elçin bizə baxdın nədir? Bax o İbrahimlə sinif yoldaşıdır. Bəli. Onun bir sinif yoldaşıdır. Göçəlidir. Mənlə onun... Qanımız canımız bizdir. Ermənistanlıdır. Biz o demək deyil ki, Qoçəli, Elçin bizə nəsə də verir. Elçin bizə mənəvi dayaq olur. Hər şey yanımızda. Canın qurbandır. Canın qurbandır. Bizim, bilirsən Allah, bizim dostlara ehtiyacımız var. Bəli, bəli, bəli. Bəli, bəli, bəli. Kim ola ki bu dedikodlu Marif Bəxtiyarov götürüb yazır ki, dost dostu ürəkdən sevirsə əgər, olan nöqsanını üzünə deyər. Bəli. Yalancı dostların peşəsi budur, dostundan sizə alar, yüzünə deyər. Riyakar adamda etibar olmaz. Dostu dar günündə heç yada salmaz. Nə qızarmaz, nə qutarmaz, nə solmaz, şər qoyudan uydurar. Gözünə deyək. Yaşa şahar. Azadlı Marif, dostluğu tanı. Zaman dəyişikdir, insanlı qanı. Əgər belə yaxşı dostluğunda axsan qanı, ilahi işini düzünə deyək. Yaşa sən. Bəli. Sizin kimi dostları, sizin kimi qardaşları həmşə işini düzünə deyək. İndi səni eşidirik. Sağ ol, Marif, sağ ol. Dəyəndə, Marif. Nə deyir, Elçin? Sağ ol, Elçin. İcazənizlə, sağ ol. Sağ ol. Allah ömür verir. Cənab Ali Başkomandanımız başda olmaqla
Çok şükür. Ordumuzun sağlığına çıra. Mühteşem olurum. Gazilerimize Allah şahit versin. En büyüğü ordumuz. Şehitlerimize Allah rahmet eylesin. Amin. Amin. Bugün o kişi... Odan alırım seni. Bakın istekim. 200 ilde boşalmayan torpaqları boşalttı. Təmiz ermənilərdən azad elədi. Ona görə o kişi başda olmaqla o sağlığı deyil. Şahimadan bu canlı. Və bugün... Bu təşkilatçılığı eləyən Əfqan veteranlarının başında duran bizim Sami müəllim sağlığı. Bəli. Əmrullah sağlığı. Sami müəllim sağlığı üstündə Əfqan veteranlarının sağlığı. Əfqanistanda şəhid olanlarımıza Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Əmrullarımıza şəfa versin. O gözəl onlar olur. Bu quruğun sağlığına istəyirəm. Bu gün bu təşkilatçılığı eləyənlərin sağlığına istəyirəm. Sağ ol qardaş. Hamınızın sağlığına istəyirəm. Allah can sağlığı versin. Həmişə görüşəndə belə ürəklə görüşəyik. Əlbəttə. Şadla görüşəyim. Bu bizim bir balaca qız balamız da buradadır. Allah onu da xoşlasın. Sağ ol qadan, sağ ol. Allah rahmet eləsin. İnşallah Allah sizi çox görməsin. Deməli sənin balacan, ürəyin, ciyarın balaca. Mənim 6-cı nəvəm olub balaca. Axşam gedən kimi onun üzünə tükənmiş, mən yemək yemirəm. Vay halına. Ona görə balaca şirin olur. Şirin olur. Sağ ol qadan, sağ ol. O yeməyə ekonomiya da onu öpəndə. Ay karazut ya keşfedin. Ay. Ya sen sana bir çalan çoğalın. Ölen Allah'a. Beh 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 beh. İlgar. İlgar oyna karşı ile. Karşı ile. Dur oyna. Dur oyna. Oynan buram bakayım. Ya dur oyna bu. Karazut da bir mehmani. Hem oğlu örgütmem sen hamını oynama. Bəh, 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 bəh. Samaycan. Göçəli maralıyam, çal da. Bəh, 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 bəh. Hoppa! Bəh, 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 bəh. Hoppa! Mirzə, baraban sal, baraban. Dostlar, icazə verin indi əmioğlu Şamil söz deməkdir. Burada hər birimiz üçün Afganistan veteranları ilə bağlı yığılışmış. Elə mi? Afgan veteranları ilə bağlı yığılışmış. Nədir? Hər birimizin aləmizdə məlumdur ki, biz Afganistanda xidmətimizi, hərbi xidmətimizi eləmiş. Hər birimizə məlumdur, alə ilə bağlı nəzərdə deyirəm, mən bugün üçün Göygöldə sizlərin əsasında mən bugün rəhbər olaraq eləcə də Mingəçevir, eləcə də Gəncə, eləcə də Şəmkir, eləcə də bütün bölgələr, Azərbaycanın bölgələrinin rəhbərləri var. Sizlərin icazəsi olmaq şərti əsasında mən istəyirəm ki, bütün Əfqanistan müharibə veteran iştirakçılarının rəhbərləri, hansı ki o filial rəhbərləri olaraq onların özləri burada yoxdur, ürəkləri burada olan bütün veteran rəhbərlərini sağlanacaq. Allahdan arzum oldu ki, Əfqan müharibə veteranlarını verdikcə versin. Allahdan diləyim nədir? Allah onlara o qədər versin ki,
nədir? Övladlarının heç bir qayğısı olmaz. Abi, sağ olun. Var olaq, sağ olaq. Xatadan, baladan, namərd insanlardan uzaq olaq. Deyirəm, çək, Əfqan müharibə veteranlarının filial sədrlərinin sağlığı olsun. Eləcə də, eləcə də orada gelir hər birinizin sağlığınız. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sen de Afgan Muharibə Veteran iştirakçısın. Kimin dörtte oldu? Halaldı bu kanalda da dur başından da. Kanalda da dur başından da canlı kalır. Fəxr eləsin bu balamızla. Müşüksənə də çox sağ ol deyirəm qardaş. Neçə illərdir biz bir-birimizi qəbi tanıyırıq. Yani görüşməmişik. Kismət bu gün neymiş? Bu gün də görüşdük. Mən çox şadam. Sənlə tanış olduğuma belə əyani. Çox şadam. Sən qohumlarla tanış olduğuma. Sənə də bu gecə uçursan. Uğurlu uçuşlar. Uğurunuza xeyir olsun. Allah səni o qəriblikdə saxlasın. Ailəni, balalarını, nəvələrini. Allah köməyiniz olsun. Çox sağ olun, minnətdarım hamınıza. Sağ olun. Sağ olun. Sağ olun. Deyiləm, sağ olun.